Axşamınız xeyir, diqqət mərkəzinə baxırsınız. Dünən və bugün ölkənin diqqət mərkəzində Gədəbəy rayonunun Söyüdlü kəndində bir qrup sakinin həyata keçirdiyi etiraz aksiyası dayanıb. Söyüdlü kəndin bir qrup sakini ərazidə qızıl hasılatı prosesi çərçivəsində yaradılmış süni göldən narazıdırlar. Bu gölün fəaliyyəti nəticəsində onların sağlamlığına ziyan dəydiyini iddia edirlər. Eləcə də dünən polislə sakinlər, etirazçılar arasında bir xoşa gəlməz və məyus edici insident yaşandı və bu da Azərbaycanda ciddi rezonansa səbəb oldu. Proqramımızda bu mövzuları müzakirə edəcəyik və bizimlə müzakirələrdə Gədəbəy rayon icra hakimiyyətinin başçısı Orxan Mürsəlov, Geoloji Kəşfiyyat Agentliyinin İdarə Heyətinin sədri Əli Əliyev və Daxili İşlər Nazirliyi yanında İctimai Şuranın sədri Əli Məmməd Nuriyev iştirak edəcəklər. Hörmətli qonaqlar, sizi salamlayıram. Xoş gəlmişsiniz. Təşəkkür edirik, biz sizi salamlayıram. Orxan Məmməcazi versəz, sizinlə birinci sual sizə ünvanlayardım. Bugün də kənd sakinləri əraziyə toplaşmışdı, siz onlarla görüşdünüz və bildiyim qədərincə daha sonra görüş açıq havadan kənd ərazisində yerləşən klubda davam edib. Bu görüşdə nələr müzakirə olunub, sakinlərin əsas tələbləri nədir və bununla bağlı hansı addımların atılması planlaşdırılır? Axşamınız xeyir, təşəkkür edirəm. Bəli, tamamilə doğru vurguladınız. Sakinlərimizi narahat edən bu qızıl zavodunun fəaliyyəti ilə bağlı ərazidəki yaradılmış gölün artıq 11 ildir, diqqətinizə çatdırım ki, o göl orada fəaliyyət göstərir və insanlarımızı narahat edən məsələ ilə bağlı biz onlarla səyyar qaydada görüş təşkil elədik. Sonra hər birinə izahat verdik ki, onların narahat edən məsələ əsasən gölün insan sağlamlığına, onların sağlamlığına və təsərrüfatlarına ziyan vurması ilə bağlı idi. Biz onlara çalışdıq ki, izahat verək ki, bu məsələ müvafiq qaydada mütəxəssislər tərəfindən araşdırmalıdır və mütəxəssislərin rəyi olduqdan sonra biz buna əsaslanmış qaydada sizə izahat verə bilərik. Təbii ki, bununla bağlı vətəndaşlar bizim dediklərimizi anlaşıqlar qəbul elədilər və hal-hazırda heç bir problem yoxdur. Yerli əhali arasında müxtəlif xarakterli şikayətlər səslənir ki, bu gölün mövcudluğu nəticəsində orada olan hansısa zərərli maddələrin təsiri nəticəsində müxtəlif xəstəliklər yaranır. Və eləcə də deyirlər ki, həmin ərazidə ikinci gölün tikintisi aparılır və yaxud da planlaşdırılır aparılması. Yenə də şayiələr və qeyri-rəsmi məlumatlar səviyyəsindədir. Sizdən açıqlanma almaq istəyərdim. Təəssüflər olsun ki, bu dezinformasiyalar bu neçə gün ərzində sosial şəbəkələrdə böyük rezonansa səbəb oldu və insanlarımızın bu məsələdən məlumatsız olması onları, necə deyirlər, sosial şəbəkələrdə daha da qızıqlandırmağa, qızışdırmağa istiqamətlənmiş hərəkətlər oldu. Təəssüflər olsun ki, ərazidə heç bir gölün salınması ilə bağlı işlər həyata keçirilmir. Bu tamamilə yanlış fikirdir. Mövcud göllə bağlı isə onu demək istəyirəm ki, belə bir sual və problemlə üzləşməmişik ki, ərazidə xəstəliklərin yayılması, normadan artıq olması, belə bir statistika mövcud deyil. Yəni, hər birimiz bilirik ki, bununla bağlı əgər ciddi bir narahatlıq olardısa, təbii ki, həm sizə, həm bizə məlum olardı və biz bununla bağlı mütləq qaydada dövlət tərəfindən müvafiq tədbirlər həyata keçiriləcək. Əminliklə deyirəm ki, ərazimizdə vətəndaşlarımızın heç bir mənbələrə əsaslanmadan səsləndirdiyi xərçəng xəstəliyin yayılması, doğuşların olmaması, xəstə uşaqların doğulması bu tamamilə heç bir mənbəyə və rəsmi məlumata əsaslanmamış mövqedir. Belə bir rəqəm və statistika yoxdur. Orxan, mən təşəkkür edirəm sizə ətraflı məlumatınıza görə. Əli müəllim, artıq başnazirin qərarı ilə Söyüdlü kəndində vəziyyətin araşdırılması üçün xüsusi komissiya yaradılıb və Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev də həmin komissiyanın sədridir. Bildiyim qədərincə sabah artıq komissiya ərazidə işə başlayacaq. Bu komissiyanın yaradılması da təsadüfü deyil, çünki Azərbaycan dövləti və Prezident İlham Əliyev bəyan edib ki, bizim dövlətin əsas məqsədi vətəndaşın rifah halının yüksəldilməsidir, sosial dövlətdir və əgər etiraz varsa, deməli, o vətəndaş prizmasından araşdırılmalıdır, yoxlanılmalıdır. İndi bu komissiya gedib işləyəcək. Hansı monitorinqlər aparılacaq? İlk növbədə nəyi yoxlayacaqsınız? İstənilən istismar aparılan dağmadan sektorunda bəlli yanlışlıqlar, xətalar ola bilər. Amma bu nə dərəcədə ola bilər? Bizim bugün mübahisə obyektinə çevrilmiş tullantı su anbarı, hansı ki Söyüdlü kəndindən 500-600 metr aşağıda yerləşir, yəni kəndin hipsometrik səviyyəsindən də aşağıdadır. 2013-cü ildə inşa edilmişdi. Emal sektorundan yaranan tullantılar
hansı ki bütün tullantılarda siyanit maddəsi, zəhərli maddəsi mövcuddur. Emaldan atqı şəkilində çıxan bu siyanit maddəsi 6 kilometre yaxın bir məsafədə xüsusi borularla nəql edilir. Onda qeyd edilib ki, boruların da özünün kestiği ərazi xüsusi membranlarla örtülüdür. Hətta borularda belə qaza olarsa, oradakı siyanit tərkibli su ətraf mühitə yayıla bilməz. Və xüsusi bir gölə daxil edilir. Bu gölün həcmi 49.6 hektardır. Zaman zaman bu göldə yığılmış siyanitlə doymuş mayələr piroksit deyilən maddə ilə neytrallaşdırılır. Yəni artıq siyanidin orada konsentrasiyası maksimal dərəcədə düşürülür. Qalıq siyanid isə, neytrallaşdırılmayan siyanid isə yenidən istismara qaytarılır. Yəni belə desək, bu göldə ətrafa ziyan verə biləcək siyanit böyük həcmdə ola bilməz. Gölü davamlı olaraq monitorinqdə saxlayır şirkət. Eyni zamanda Ekoloji Təbii Sərvətlər Nazirliyi də gölün bənd hissəsindən qazılmış çoxsaylı hidrogeoloji quyularla ətrafa yayıla biləcək çirkləndiricinin miqdarını müəyyənləşdirə bilir. Hazır ki, zamana qədər elə bir hal müşahidə edilməyib ki, göldən hər hansı bir sızma baş versin. Ən azından gölə salınmış membran izolyasiya vasitələri bu suyun ətrafa yayılmasına heç bir şərait yarada bilməz. İndiyə qədər ciddi bir problem yaşanmayıb. Hətta nəql edici borularda belə bir problem yoxdur. Mütərəqqi emal sektorudur. Doğrudur. Göl açıq olduğuna görə bəzən quşlar, uçan quşlar belə enə bilər, ora zəhərlənə bilər. Amma gölün özü də qoruyucu hasarlarla ətraf mühitdən təcrid edilmişdir. Desək ki, bura heyvanlar gəlib daxil ola bilər və yaxud da ki, insanlar daxil ola bilər. Yəni, bu problemlərlə çözülmüşdür. Lakin, bunu da qeyd etmək lazımdır ki, RV Investment şirkəti bu məsələdə ictimaiyyəti məlumatlandırmaqda qismən gedişmiş sayılə bilər. Yəni, bu problemin əslində kökündə nə dura bilər? İnsanlar məlumatsız olduğuna görə və şirkətin özünün də bu istiqamətdə marifləndirmə məsələsində qismən plansızlı yanaşması ola bilsin ki, insanlarda bir ajiyataj yaratmış ola bilər. Amma bir qiymətli olaraq demək olar ki, ciddi monitoringa cəlb edilən qoruyucu su tullantısı ambarıdır və bugün yaradılan, hökumət tərəfindən yaradılan komissiya sabahdan həmin ərazidə fərqli nazirliklərin fərqli qurumları tərəfindən monitoring işlərinə başlanacaq. Bir, havanın monitoring icra ediləcək, torpaq nümunələrinin monitoring icra ediləcək, bitki nümunələrinin monitoring icra ediləcək, eyni zamanda yeraltı sular və su anbarının özündəki suların monitoringi həyata keçiriləcək. Və bundan sonra, nəticələr bəlli olandan sonra biz artıq şirkət tərəfindən, şirkətin fəaliyyəti nəticəsində atqı sularının nə qədər ətraf mühitin zərərli olduğu haqqında bir qərar verə bilər. Ancaq bugün hər hansı bir qərar vermək doğru olmaz. Ən azından argument yoxdur. Əli, mən birbaşa soruşum. Əgər müəyyən olunsa ki, göl ziyanlıdır, göl zərərlidir, göl zəhərlidir, bağlanacaq mı? Əslində, bağlanma deyilən bir şey ola bilməz. Çünki bu emal sektorunun, mədən filiz sahəsinin fəaliyyətinin bir bölməsidir bu. Yəni, tullantı sularının saxlancı bir bölmədir. Onsuz bu işi görmək. Problem aradan qaldırılanı... Problemin, əgər yaranarsa elə bir problem, doğrudan belə bir problem olarsa, onun həlli yolları var. Həm neytrallaşdırıcılar, həm daşıyıcılar, həm də su anbarının özünün itkiləri varsa onların qarşısını alınması üçün müvafiq tədbirlər icra ediləcəkdir. Bizim dövlətimiz bu məsələyə çox ciddi yanaşır və ən qısa zamanda da bu öz həllini tapacaq. Azərbaycan dövləti üçün vətəndaş vacibdir və Azərbaycan dövləti daim vətəndaşın yanındadır, o cümlədə vətəndaşın sağlamlığının keşiyində durur. Əli Məhəmməd müəllim, Əli müəllim söylədi ki, RV Investment şirkəti marifləndirmə tədbirləri görməyib. Yəni, insanlarla
Söyüdlü kəndin sakinləri ilə, icma nümayəndələri ilə danışmaq lazım idi, daha çox danışmaq lazım idi ki, bu tipli problemlər yaranmasın. Bizdə mədən işlərinin aparılması zamanı, bax, bu cür kommunikasiyaların qurulması ilə bağlı qanunvericiliyi mi deyim, təcrübə mi deyim, normativlər mi deyim, belə bir nəsə var mı? Əlbəttə var. İlk növbədə qeyd etməliyəm ki, Azərbaycan Konstitusiyası hüquq müstəvisində hər kəsin sağlam ətraf mühitdə yaşamaq hüququnu təminat verir. Eyni zamanda ətraf mühit haqqında məlumatlar da mütəmadi olaraq dövlət orqanları tərəfindən ictimaiyyəti məlumatlandırmalıdır. Bu öhdəlik vardır. Dövlətin öhdəlikləri, dövlət qurumlarının öhdəlikləridir. Və mən o fikirdə bölüşürəm ki, bu hadisədən baş verməmişdən əvvəl yetərli qədər kommunikasiya aparılmamışdır. Həm şirkət tərəfindən aparılmayıb, belə görünür, hər halda görünən budur. Və onun o gölün haqqında ətraflı məlumat vermə, monitoring nəticələrini təqdim etmək, onu sadəcə olaraq hər gün belə deyək məlumat verə bilərdilər. Bunun üçün elə böyük bir belə deyək ki, vəsaitlər də lazımdır. İcma ilə çox yaxından əməkdaşlıq etmək çox vacibdir. Eyni zamanda icmanı özünün bu apardığı bu belə mədən işlərinin aparılması ilə bağlı mühüm xeyri, faydalı cəhətləri ilə bağlı məlumatlandırılmalıdır. Eyni zamanda məni də təəccübləndirən oldu ki, əgər 11 il əvvəl göl yaradılıbsa, bugün bu proses nəyə görə çıxdı? Deməli, yenə də burada biz onun üzərinə gəlirik ki, davamlı kommunikasiya yoxdur. Davamlı kommunikasiya yoxdur və bu kommunikasiyanın olması vacibdir. Bu kommunikasiyanın subyekti əsas kim ola bilər? Əlbəttə ki, şirkət etməlidir bunu və şirkət yerli icmi ilə yaxından əməkdaşlıq etmək və eyni zamanda vətəndaş cəmiyyəti nümayəndələri bu prosesi həyata keçirə bilər. Maarifləndirmə işlərinin aparılması. Digər tərəfdən dövlət orqanları da, yerli orqanlar da, bələdiyyə də bu işi görməlidir. Çünki bu proseslər hər hansı ehtimal olan belə deyək, aksiyalar baş verməsin, insidentlər baş verməsin. Eyni zamanda düşünürəm ki, şirkət həmçinin korporativ məsuliyyətlə bağlı da öhdəlikləri var və yerli icmə qarşısında bu istiqamətdə də müəyyən işlər görə bilər. Hələ də gecdir bu işləri görməyə hesab edirəm ki, müzakirə edib aparmalıdır. Digər tərəfdən ümumiyyətlə hər hansı bir məkanda mədən sənaye işləri aparılarkən şirkətdən əvvəl onun ətraf mühitə təsirini qiymətləndirir. O ətraf mühitə təsirini qiymətləndirmə aparılmaz. Amma hər il mütəmadi olub aparılmalıdır. Bunun nəticələri aşkar şəkildə qoyulması çox yaxşı olardı, ya saytda, ya da məlumatlandırma ilə. Haradasa çatışmazlıq olub, haradasa kimsə kiminləsə danışmayıb, haradasa maarifləndirmə olmayıb və nəticə etibarilə insanlar kəndin ərazisinə çıxıblar və polislə heç xoşa gəlməyən insident yaşanıb. İnsanlar polisi daşa basıb, bu yaxşı deyil, polisi daşa basılmaz. Və polis də həddindən artıq aşırı güc tətbiq edib. Biz nə etməliyik ki, bax, bizdə bu olmasın? Çünki biz bunu xarici ölkələrdə görürük, məsələn, Fransada görürük, İspaniyada görürük, polis aksiya iştirakçılarını dağıdır, çox zorakılıq işlədik. Amma biz istəmirik Azərbaycanda belə olsun. Biz istəmirik ki, Azərbaycanın ilə üzə deyansın. Nələr etməliyik? Şübhəsiz, burada da mənə elə gəlir ki, ən vacib olan məsələ ondan ibarət ki, bir çox dövlət qurumları, yerli qurumlar, eyni zamanda şirkətlər özlərində üçün vəzifələri elə icra etməlidirlər ki, daha polisin orta iştirakına bir ehtiyac qalmasın. Çünki polis yalnız nəticəni aradan qaldırmaqla bağlı gəlir. Bilirsiniz, bu hadisələrə və digər tərəfdən, yetərli qədər yenə də burada maarifləndirmə məsələləri çox vacib məsələdir və daimi kommunikasiya məsələləri vacibdir. Mənə elə gəlir ki, bax, bugün bizim hörmətli icra başçı danışdı, çox yaxşı bir müzakirələr aparılıb və hər şeydə aydınlaşdırma baş verir. Bu nə idi? Bunu mənə elə gəlir ki, davamlı etmək lazım. Ola bilsin ki, edilib, bəlkə də bu yetərli qədər mənə elə gəlir ki, həm də işıqlandırılmalı idi. Bax, bu işıqlandırma olsaydı cəmiyyət. Bax, biz orada nəyin şahidi olduq? Bax, həmin o insidentdə. Heç şübhəsiz ki, mən başa düşürəm, polis öz üzərinə düşən ictimai qaydanı qorumaq hüququ polisin hüququdur. Və eyni zamanda bizim polisimiz, daxili işlər orqanları, nümayəndələr fədakarlıqla bunu edirlər. Onlar həm ictimai qaydanı qoruyurlar, həm vətəndaşlarımızın, hüquqi şəxslərin belə deyək, ehtimal olunan cinayətlərdən mühafizə edirlər, qoruyurlar. Eyni zamanda polis həm də bu günləri və dünən də belə olmuşdur, həm də bizim ölkənin suverenliyinin təmin edilməsi prosesində də fədakarlıq nümayiş edir. Çoxlu sayda şəhidlərimiz bunun misalıdır. O cümlədən bizim gözəl Gədəbəy rayonumuzdan da həm Gədəbəy rayonu həm də bir xüsusiyyətini demək istəyirəm. Yeganə Azərbaycan rayonları təmas xəttində heç bir torpaq vermirlər. Bu insanlar yiğit qəhrəman bir xalqdır. Yəni bu eyni zamanda həm də dövləti həmsə sevən, dövlətin yanında olan, dövlət sevgisi olan bir belə deyək ki, bir diyarımızdır bizim. Və burada heç şübhəsiz ki, biz
polis tərəfindən aşırı gücün tətbiq olunması, yəni orada bununla bağlı artıq xidmət araşdırma var. Düşünürəm ki, yaxın günlərdə qərarlar olacaq. Çünki hər zaman mən Daxili İşlər Orqanı, İctimai İşlər Orqanı sədri kimi tam məsuliyyətlə demək istərdim ki, polisin əgər qeyri-qanuni hərəkətləri alatıbsa, qeyri-qanuni hərəkətlər edibsə, etik davranış qaydalarını pozubsa və yaxud da pozuntulara yol veribsə, aşırı güc tətbiq edibsə, bununla bağlı Daxili İşlər Orqanı rəhbərliyi çox sərt qərarlar qəbul edir. Və ötən illərin təcrübəsinə baxsaq, elə bu ilə, hər il biz görürük ki, yüzlərlə polis işçinə ya töhmət verir, ya da işdən kənarlaşdırır. Məhz vətəndaşa münasibətdə etdiyi hərəkətlərə görə. Bu baxımdan da o araşdırmanın nəticəsini biraz gözləyək. Biz çalışmamalıyıq ki, bu təktik faktlardan polisə qarşı bir linç hərəkəti yaradılsın. Və bunu mən Amma eyni zamanda da biz yol verməməliyik ki, polisdə bəli, belə hallar baş versin. Biz yol verməməliyik ki, bizim anamıza, bacımıza, polisin anasıdır, bacısıdır. Ona qarşı bax belə xoşa gəlməz bir hərəkət. Bu tamamilə yol verilməzdir və bunu əlbəttə ki, mən əminəm ki, bunu qınadılar Daxili İşlər Orqanının rəhbərliyi, eyni zamanda bunu hər kəs qınıyır. Çünki bu aşırı gücdür. İstənilən gücün tətbiqi hər zaman eyni zamanda xidməti araşdırmaya gətirir. Bu güc doğru düzgün olub, proporsionallıq olub, olmayıb. Bax, burada bir halda biz proporsionallığı görmürük. Və bununla bağlı da araşdırma aparılır, nəticə olacaqdır. Söyüdlü kəndində baş verənlər Azərbaycanın düşmənlərini sevindirdi. Bəli, bəli. Burada tamam doğrudur, Murad müəllim. Nəyə görə deyirəm? Baxın, siz bilirsiniz ki, bir neçə gün bundan əvvəl Araz dəyəndə bilirsiniz, metallurgiya zavodu tikilir və bunun hansı ekoloji nəticələri vardır. Və bununla bağlı Azərbaycan ictimaiyyəti çox sərt mövqeyini nümayiş etdirdi və dünya bunu görür. Amma bundan tanış olmağa başladı. Və belə olan halda əlbəttə ki, müəyyən qədər belə deyək ki, düşüncələr olur. Yaxşı, biz buna etiraz edirik ekoloji vəziyyətlə bağlı. Digər tərəfdən isə bu məsələlər ətrafında da böyük bir ajitasiya yaratmağa çalışan qüvvələr vardır. Həm daxildə, həm də xaricdə. Nazirlər Kabinetinin sədrinin o sərəncamını alqışlayıram, bu komissiyanın yaradılması. Amma yaxşı olardı ki, o komissiya ictimaiyyət nümayəndələri dolaydı. Çünki burada bütün daha o inklüzivliyin təmin edilməsi ilə bağlı və yerdə bu məlumatlar yoxlanacaq, araşdırma aparılacaqdır və çox arzu edərim ki, araşdırmanın nəticələri həm icmaya, həm də eyni zamanda Azərbaycan cəmiyyətinə də mütəmadi verilsin ki, spekulyasiya edilməsin. Bax, biz əsas məsələ spekulyasiyaların qarşısını almalıyıq və eyni zamanda sərt sürətdə günahkarlar cəzalandırılmalıdır və əminəm ki, bu istiqamətdə də addımlar atılıb, atılmaqda davam edəcəkdir. Buyurun, Əli müəllim. Dağ mədən sənayesinin 4 əsas bölməsi var ki, bu bölmələrdən biri və sonuncusu, dördüncüsü bilavasitə dağ mədən sənayesi fəaliyyətini dayandırandan sonra həmin ərazinin ekoloji tarazlığını yaradıb hər şeyi bərqərar etməlidir ki, buna rekultivasiya deyilir. Əvvəlki vəziyyətə qayıtmalı. Və biz bunu insanlara aşılamalıq, çatdırmalıydıq. Əslində, bu problemin yaranmasında bu da bir rol oynayır. Çünki insanlarımız təbii ki, hamı hər şeyi bilməz. Düşünürlər ki, burada belə bir böyük 49 hektarlıq bir ərazidə göl düzəltdilər. Burada bir bərbat bir tullantı anbarı qaldı. Əslində, dağ mədən sektorundakı fəaliyyət emal dayandırıldıqdan sonra şirkətin dördüncü vəzifəsi o ərazidə gül-çiçək yaratmaq, meşə yaratmaq, ən uğurlu bir ekoloji təmiz şərait yaratmaqdır ki, bunu da bizim vətəndaşlarımız bilsinlər və insanlarımız bilsinlər. Onlar bugün dağmadan sənayesində qazandıqları puldan həmən dördüncü bölməni icra etmək üçün yığım fondu yaradırlar. Bütün işlər başa çatarından sonra bütün mevcud negatif hallar aradan qaldırılır və ideal bir ətraf mühit formalaşdırılır ki, bunu vətəndaşlarımız bilməlidir. Hörmətli qonaqlar, studiyamıza gəldiyinizə görə sizə təşəkkür edirəm. Əziz tamaşaçılar, biz bugün Diqqət Mərkəzində Gədəbəyin Söyüdlü kəndində baş verən hadisələri, onun səbəblərini və eləcə də hakimiyyət, dövlət tərəfindən atılan addımları müzakirə etdik. Xatırladım ki, Başnazirin qərarı ilə kənddə vəziyyətin araşdırılması, ekoloji vəziyyətin monitorinqin aparılması üçün xüsusi komissiya yaradılıb. Sabahdan etibarən komissiya fəaliyyətə başlayacaq həmin ərazidə və bir məqamda dəqiqdir ki, Azərbaycan dövləti, Prezident İlham Əliyev bəyan edib ki, dövlət sosial yönümlüdür. Onun mərkəzində vətəndaş dayanır və ona görə əminəm ki, bu problemdə məhz vətəndaşın maraqları və vətəndaşın sağlamlığı prizmasından həll ediləcək. Bizə baxdığınıza görə təşəkkür edirəm. Gecəniz xeyir qalsın.